Son əvvəlki video bloqda biz tənbəl olmağın iki yoluna danışmışdıq. Həm də demişdik ki, tənbəl olmaq biznes adamları üçün son dərəcə çətindir. Deməli, dünənləri oğlumla ailəmizlə də uzaq yol gedirəm və oğluma söhbət edirəm. Bu zaman deyirəm ki, bəs tənbəllik çox pisdir. Belə-belə və oğlum mənə deyir ki, "Ata, axı mən eşitmişəm ki, tənbəl olmaq, tənbəl insanlar daha tez çıxış yolu tapırlar. Çünki onlar nə isə işləməkdən, işləmək istəmirlər. Tənbəl olduqlarına görə o tənbəllik xüsusiyyətləri onların hansısa bir addımı kreativ atmağa kömək eləyir. Bu sözü deyəndə əlbəttə mənim ağlıma Steve Jobsun sözü gəldi ki, mən işi həmişə tənbəlləri götürürəm. Çünki tənbəl insanlar həmişə beyinlə düşünürlər də. Onlar qoldancaq beyinə fikir verirlər və müasir dövrdə bütün dünya demək olar ki hər zamanda Nəəsə etmək üçün ilk növbədə düşünmək lazımdır. Əlbəttə də icra vacibdir, əlbəttə də bu şərtdir, ancaq necə addım atmaq çox əhəmiyyətlidir. Hətta belə bir söz var, deyir ki, hansısa bir ustadan soruşurlar ki, sən nə isə etmək üçün bir saatın varsa, nə eləyirsən? Deyir ki, mən 40 dəqiqə o işi eləyəcəyim aləti yontulayaram, itiləyərəm. Başqa sözü desək, biz dünənlərim, سراğa günlərim danışanda ki, tənbəllik biznes adamının düşmənidir. Biz Ə bunu demək istəyirik ki, tənbəllik yalnız qol hərəkətləri deyil və yaxud çoxlu çoxlu iş adamları var. Ola bilər ki, yuxudan 12-də dururlar. Bu o demək deyil ki, bu tənbəldir. Bu deməkdir ki, bu adam öz iş qrafikini, öz işini elə həyata keçirir və e, çox işləmək də o demək deyil ki, sən bütün günü işdə olmalısan, sən bütün günün eləməlisən. Vacibdir ki, sən konkret zaman kəsiyində gördüyün işin üzərində fokus olasan. Bax bu söz deməli bundan əvvəl mənim bir bizim video bloqunun intervyuları var. Və bugünkü ə, ən sonuncu intervyumuz Şəhriyarla olacaqdı. Şəhriyar Məmmətov. Məncə Şəhriyar bu kameradan kənar olan söhbətdir. Şəhriyarın bir sözü var idi, çox xoşuma gəldi. Deyir ki, şahmatçının ən vacib xüsusiyyəti ondan ibarətdir ki, o, müəyyən bir zaman kəsinədə heç nə etmədən konkret vəziyyətin üzərində düşünə bilər. Yəni professional şahmatçı ilə professional olmayan şahmatçının fərqi ondan ibarətdir ki, professional şahmatçı beynindəki bütün fikirləri söndürür və konkret vəziyyətə fokus olub bir 45 dəqiqə düşünə bilər. Məncə biznesdə də bir-bir belədir. Professional biznesmenin üstünlüyü ondadır ki, o beynindəki bütün fikirləri söndürüb öz biznesinə fokus ola bilər və sonradan əlbəttə geriyə qayıdar. Mən bu o demək deyil də biznesinlə yaşa. Bu o demək deyil də həyatın yalnız biznesdir. Sadəcə sən başa düşməlisən ki, Bir işlə məşğul olanda fokusun onda olmalıdır. Və vacib deyil 12 saat işləsən. Yenə Steve Jobsun çox məşhur sözüdür də, vacibdir ki, sənin başın işləsin. Hesab eləyirəm ki, başın işləməsi üçün ə, sənin başın daha azad olmalıdır. Bilsiniz, ins ə, hətta bizdə belə bir dənə video bloq var idi. O video bloqdan stat gətirirəm. Deyir ki, insanın düşməni daxili mübahisələrdir. Əgər sənin beynində daxili mübahisə yoxdursa, yəni sən atdığın addımın doğruluğundan əminsənsə, bu sənə əlavə enerji verir. Mən hesab elirəm ki, istənilən atdığınız Nə sı bir addım atırsınızsa, bir mənalı şəkildə düşünməlisiniz ki, bu addım doğrudur. Heç bir şəkildə daxilinizdə çəkişmələrli aparmalı deyilsiniz. Artıq qərar verildisə, bütün gücünüzlə qərarə fokuslanmalısınız və bir daha deyirəm, tənbəllik o demək deyil də, yəni ki, sən sən işə gecikdə gələ bilərsən. Ancaq vacibdir ki, sən işdə olanda işlə məşğul ol. Uğurlar arzu edirəm. Bu günlərin bizim video bloğumuz Zaqatala, Zaqataladandır. Mən hesab edirəm ki Zaqatala onun da mütləq deyim, Azərbaycanın ən mükəmməl güşələrindən biridir. Zaqatalada olan bütün dostlara buradan salamlar.